Salam, hər vaxtınız xeyir olsun. Gördüyünüz sualları mən MİQ-dən aldım. Daha doğrusu, ümumi sınaq imtihanı keçirilmişdir, oradan aldım. Gəlin baxaq. Birinci sual, Y bərabərdir 9 sinus 3x, üstəgəl 12 kosinus 3x funksiyasının qiymətlər oblastını tapın. Qaydadır, bu şəkildə olan funksiyaların qiymətlər oblastı yazdığım qayda ilə tapılır. Bizim misalda A, yəni sinus 3x-in əmsalı 9, B isə kosinus 3x-in əmsalı, yəni müsbət 12-dir. İndi onların kvadratları cəmi 225 edir, 81 üstə 144. Düzdürmü? Və 225 kök altında 15-ə bərabərdir deyə yazdığım qaydaya görə qiymətlər oblastı mənfi 15, müsbət 15 qapalı. İkinci sual loqarifmadandır. Çox sadədir. Loqarifmaların fərqi onların nisbətin loqarifmasına bərabərdir. O mənada 40 böl 5, 8 edir. Və loqarifma 2 əsasından 8-i hesablasaq, 8-ə 2 üzəri 3 kimi baxsaq, burada 2-lər gedir, 3 qalır. Yəni, anlayışdır və sadədir. Və 3 üzəri k tələb olunur. Cavab 3 üzəri 3, 27-dir. Üçüncü sual. Yenə həmin tip A sinus kx, B kosinus kx şəklində olan funksiyaların qiymətlər oblastı yazdığım qayda ilə tapılır və nəzərə alsaq, qayda sual belədir. A-nın hansı qiymətlərində bu tənliyin həlli vardır? Mən də 3-ün kvadratı, 4-ün kvadratı, 9, 16, 25 yazdım və 25-in kökü 5-dir. O mənada A-nın daxil olduğu qiymətlər oblastı mənfi 5, 5 qapalı. Tənliyin həlli olması üçün A bu intervala daxil olmalıdır. Dördüncü sual fəza cisimlərindən və çox sadə. Düz prizmanın həcmi verilmişdir, hündürlüyü verilmişdir və oturacağının sayısı tələb olunur. Bu qaydadır. V bərabərdir S oturacaq vur H. Həmin qaydaya əsaslanaraq, oturacağın sayısını 120 böl 8, 15 alarıq. Beşinci sual. Biraz loqarifma, biraz sistem. Loqarifma 3 əsasından 81 4-ə bərabərdir. Niyə? Çünki 81 3 üzəri 4-dür. Ümumiyyətlə, anlayış budur ki, 3 üzəri neçə 81 edər? Yəni, loqun anlayışı odur. Bu görə 4-dür onun cavabı. Amma loqarifma 2 əsasından 32 isə 2 üzəri neçə 32 edər? 2 üzəri 5 32 edər. O mənada loqarifma 2 əsasından 32-nin qiyməti 5-dir. Aydındır mı? Və sonra sadə bir tənliklər sistemi və toplama üsulu ilə x, y tapılır. Onların hasili 2,25. Altıncı sual limit mövzusundandır. Limit ümumiyyətlə maraqlı mövzudur mənim videolarımda. Da var öncəki videolarımda bu bəlirsiz limitdir. Yəni, qeyri-müəyyənlik deyirlər bizdə. Yəni, burada x 1-ə yaxınlaşanda kəsin sürəti və məxrəci 0-a çevrilir. Aydındır mı? Bax, belə limitlərdə Laplace qaydası, yəni törəmə istifadə oluna bilər, faktorlar ayırma istifadə oluna bilər. Mən törəmə istifadə etmişəm. Qaydanı da burada xatırlatmışam. X üzəri 25-in törəməsi 25x üzəri 4-dür. Bir sabitdir, törəməsi 0-dır. Burada da x kvadratının törəməsi 2x-dir, birin törəməsi 0-dır. Yəni, sürətdə, məxrəzdən ayrı-ayrılıqda törəmə alırıq. Bu, Laplace qaydasıdır. İndi qalır orada, sonra x-ı 1-ə yaxınlaşdığı üçün x-ə 1 qoyduq. Həm burada, həm burada. 25 böl 2 alınır. 7-ci sual funksiyanın ən böyük qiymətini hesablayın. İndi bunun məxrəcindəki ifadə kvadrat 3 ədlidir və orada 2 ədlinin kvadratını ayırmaq lazımdır. X kvadrat üstə 4, x üstə 13, x plus 2-nin kvadratı üstə gəl 9-dur. Düzmü? Bax, burada məxrəcdəki ifadənin aldığı ən kiçik qiymət 9-dur. Amma kəsrin ən böyük qiyməti 3 böl 9-dur. Aydındır mı? Yəni, kəsr özünün ən böyük qiymətini məxrəcin ən kiçik qiymətində alır. Aydındır mı? O mənada 3 böl 9 cavabdır. 8-ci sual törəmədir. Ümumiyyətlə, yenə deyirəm, törəmə böyük mövzudur. Qaydanı xatırlatmışam. A üzəri n şəklində olan funksiyaların törəməsi bu qayda ilə tapılır. Mən kök altında 3-cü dərəcədən 3x plus 1-a 3x plus 1 üzəri 3-də 1 kimi baxmışam və qaydanı nəzərə alıb 3-də 1 qarşıya keçdi, 3-də 1 azaldı. Amma 3x plus 1-in törəməsi də təbii ki, sonda nəzərə alınmalıdır. Onun törəməsi 3 edir. Niyə? Çünki x-ın törəməsi 1-dir, sabitin törəməsi 0-dır. Yenə deyirəm, bu tamamilə böyük bir mövzudur və sonuncu cavab budur. 9-cu sual ortogonal proyeksiya mənim öncəki videolarımda da var. Qaydadır, ortogonal proyeksiyanın qaydasıdır, bunu əzbər öyrənin və bu qaydaya əsasən alfaya 45 dərəcə qoyub cavabı 20 tapmışam. 10-cu sual, perimetr verilib, tərəflərin hasili verilib, xarici daxilə çəkilmiş çevrələrin radiusları hasili tələb olunur. Qaydaları yazmışam və onların hasili zamanı S-lər ixtisar gedir və ABC qalır sürətində, məxrəcində isə 2 vur A plus B plus C. O da elə perimetrdir, o mənada cavab 5 bölü 2. Bu
bu kadar çatdırdım. Size uğurlar.